İlk növbədə sizi Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində salamlayırıq. Bu günləri Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev tərəfindən ölkədə həyata keçirilən sosial islahatlar çərçivəsində bilirsiniz ki, biz hazırda çox geniş 3-cü sosial islahat zərfinin icrası deməli həyata keçirilir. Bu çərçivədə 1997-ci ilin 2 avqust tarixinə dək xəsarət almış və xəstələnmə nəticəsində əlilliyi müəyyən edilmiş hərbi qulluqçulara və daxili işlər orqanı əməkdaşlarına bir dəfəlik ödəmənin verilməsi ilə bağlı deməli fərman imzalanmışdır. Bu fərmana əsasən qeyd etdiyim kateqoriyadan olan şəxslərə, yəni bir daha qeyd edirəm, 2 avqust 1997-ci ilədək olan xidmət dövründə xəstələnməsi və yaxud xəsarət alması nəticəsində əlilliyi müəyyən edilmiş hərbi qulluqçulara və daxili işlər orqan əməkdaşlarına birinci qrup əlilliyi müəyyən edildiyi təqdirdə deməli 8800, ikinci qrup əlilliyi müəyyən olunan şəxslərə 6600, üçüncü qrup əlilliyi müəyyən olunmuş şəxslərə isə 4400 manat məbləğində deməli bir dəfəlik ödəmənin verilməsi müəyyən olunmuşdur. Bilirsiniz ki, 2018-ci ildə də ölkə başçısı prezident seçildikdən sonra imzaladığı ilk sərəncamı, yəni bir nömrəli sərəncamı bu kateqoriyadan olan şəhidlərimizə deməli 11 min manat məbləğində bir dəfəlik ödəmənin verilməsi ilə bağlı olmuşdur. Bu proqram 2019-20-ci illərdə deməli icra olunmuşdur və bu çərçivədə deməli 13 min şəhidimizin 18 minədək ailə üzvünə bu 11 min manat məbləğində bir dəfəlik ödəmə həyata keçirilmişdir. Bu məqsədlə dövlət tərəfindən 130 milyon manata yaxın vəsait deməli ayrılmışdır. Hazırda bugün imzalanan sərəncamla da bir dəfəlik ödəmələrin verilməsi Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə deməli tapşırılır. Burada sərəncama əsasən bu məqsədlər üçün 2021-ci ilin dövlət büdcəsindən 50 milyon manat vəsaitin ayrılması təmin ediləcəkdir. Eyni zamanda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin rəhbərliyi ilə 12 qurumun nümayəndələrindən deməli əsasən də rəhbər müavinlərinin deməli iştirakı ilə komissiyanın yaradılması komissiya yaradılmışdır. Bu komissiya bir dəfəlik ödəmənin verilməsi mexanizminə dair təkliflər hazırlayacaq. Eyni zamanda bir dəfəlik ödəmənin verilməsi prosesinin əlaqələndirilməsini təmin edəcəkdir. Fərman layihəsinə əsasən bu bir dəfəlik ödəmənin verilməsi ilə bağlı Azərbaycan Respublikasının Nazirlər Kabineti tərəfindən 2 ay müddətində ödəmənin verilməsi qaydaları deməli müəyyən ediləcəkdir. Eyni zamanda bizim hərbi qurumlara və tərkibində hərbi qurumları olan bir sıra digər hüquq mühafizə orqanlarına 2 ay müddətində fərmanın təsir dairəsinə düşən şəxslərin siyahısı ilə bağlı təkliflərin Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə təqdim olunması nəzərdə tutulur. Eyni zamanda fərmanla deməli ötən müddət ərzində müxtəlif məhkəmələr tərəfindən qəbul olunmuş məhkəmə qərarları əsasında da sığorta ödənişi həyata keçirilməli olan şəxslərə də ödəmələrin verilməsi nəzərdə tutulur. Hazırda deməli biz artıq fərmanın icrası ilə bağlı tədbirlərin icrasına başlayırıq və bir dəfəlik ödəmənin həyata keçirilməsi bildirim ki, nağdsız qaydada olacaqdır və komissiya tərəfindən müvafiq qaydalar hazırlanaraq hökumətə təqdim olunacaq. Siyahılar hazırlandıqdan sonra o siyahılar üzrə dürüstləşmələr aparılacaq. Hüquqi olan şəxslərin deməli dairəsi müəyyən olunacaq. Eyni zamanda həyatdan köçmüş, yəni vəfat etmiş bu kateqoriyadan olan şəxslərin ailə üzvlərindən bağlı da iş aparılacaq ki, həmin ailə üzvlərinə də həmin şəxslərə düşən məbləğdə ödənişlərin həyata keçirilməsi təmin olunsun. O ailələr üzvləri, amma bəli o rəhmətə gedib
onların hansı ailəsinə okula almaq, yəni elektron qaydada hüquqa malik olur? Qeyd etdiyim kimi bu proses qaydalarla müəyyən olunacaq. Əlbəttə ki, biz 11 min manat ödənişi tam şəffaf şəkildə həyata keçirdiyimiz kimi burada çox geniş şəkildə elektron deməli məsafədən müraciət formasını biz nəzərdə tutmuşduq. Vərəsələr müəyyən ediləcək. Həmin vərəsələrə deməli mülki məcəlləyə uyğun olaraq hər bir vərəsənin özünün payına uyğun olaraq həmin məbləğ bölünərək vərəsələr arasında ödəniş həyata keçiriləcəkdir. Bu bölgü mülki məcəllədə deməli nəzərdə tutulur. Bölgüyə uyğun olaraq həmin pay vərəsələr arasında bölüşdürüləcəkdir. Qeyd etdiyim kimi 2 ay ərzində deməli fərmanla bizə 2 ay müddət verilib. Yəni Nazirlər Kabinetinə tapşırıq belədir ki, 2 ay müddətində bu mexanizmə dair təklifləri hazırlasın və bu təkliflər, yəni ödəmənin verilməsi qaydasına, mexanizmə dair təkliflər komissiyada müzakirə olunacaq, müəyyən olunacaq və bu ödənişin həyata keçirilməsi ilə bağlı Nazirlər Kabinetinə bu qaydaların təsdiq olunması üçün müraciət olunacaqdır. Başqa sualınız var?